Kanal izləyiciləri, bugün sizi Xırdalanda mərkəzdə, kim mərkəzdə mənzil istəyir, buyursun, müraciət eləsin. Düz parkın yanıdır, görsənir. Panoraması parkdır, qanuni bir otaqlı mənzillə tanış edəcəyik. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Tam təmirlidir, kupçalıdır. Qonaq otağını tanış elədik. Kombi sistemi çəkilib. Giriş hissəsidir. Mətbəxi mərmər qranitlə döşənib. Sanitar qovşağıdır, tam təmirlidir. Bu da mətbəxidir. Bir otaqlı mənzildir, düz parkın yanında, Heydər Əliyev parkının yanında. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir, qanuni bir otaqdır, 5 mərtəbə bir otaqdan ibarətdir, kupçası var, tam təmirlidir. Sizin də əmlakınız varsa satışda, buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.